Universitetin rektoru Ahmet Sanıç ve milletvekili Məlahət İbrahim kızı bildiriblər ki, 17 il əvvəl soydaşlarımızın başına getirilen amansızlıklar qətiyyətlə pislənir. Bildirilib ki, Azərbaycan xalqı tarixin müxtəlif dövrlərində ermənilərin cinayetkarlıqlarını ve terroruna məruz qalıb. Sonda Xocalı soyqırımı 17-ci il dönümündə Qafqaz Universitetində də anılır. Tədbirə dəvət olunan Xocalı soyqırımının şahidləri o günləri xatirələrində canlandırıblar. Ağrılı-acılı günləri xatırlatdıqca dinləyənləri də kövrəldiblər. Mərasimdə çıxış edən millət vəkili Məlahət İbrahim qızı gəncləri bu məsələlərə daha diqqətli yanaşmağa səsləyib. Xocalı faciəsini fikirləşdikcə insan düşünür ki, bu 20-ci əsrin sonunda insanın insanlığından utandığı bir gündür. Bu təkcə faciə, bu soyqırım deyil. Nə bir tarixə, nə bir hüquqa, nə bir əxlaqa, nə bir morala, nə bir düşüncəyə sığmayan bir faciədir. Qafqaz Universitetinin rektoru Əhməd Saniç də ermənilərin Xocalı soyqırımına bənzər qətliamları keçmişdə də törətdiklərini deyib. Xocalı ilə sınırlı deyildir. Şuşədə də bunlar qətliam yapmışdır. Qarşıda da yapmışdır. Ərzurumda da yapmışlardır. Vanda da yapmışlardır bu qətliamı. Bakü'də də yapmışlardır. Amma bizim tarihimizi gənclərimizə duyurmamız bizim için en kutsal görevdir. Xocalı soyqırımı ilə əlaqədar Azərbaycan kinoteatrında da Qarabağdır Azərbaycan adlı filmin təqdimat mərasimi keçirilib. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının təşəbbüsü ilə çəkilmiş filmin ssenari müəllifi və quruluşçu rejissoru Elxan Cəfərovdur.